Salam, bu anda xəbərlər buraxılışı efirdədir. Studiyada Emma Bayramova işləyir. İrakli Qobaxidze Gürcüstan parlamentinin sədri vəzifəsindən istifa etdi. Bu barədə bəyanatı Gürcü Arzusunun mərkəzi ofisində partiyanın siyasi şurasının iclasından sonra Qaxa Qaladze verdi. İrakli Qobaxidze parlamentin sədri vəzifəsinə 2016-cı ilin noyabrın 18-də seçilmişdi. Rustaveli caddəsində dünən gecə saatlarında vəziyyət son dərəcə gərgin idi. Aksiya iştirakçıları və polis arasında qarşı durma baş verdi. Demonstrantlar polis kordonunu keçərək parlament binasına daxil olmağa çalışırdılar. Qanunverici orqanı zorla daxil olmağa demonstrantları Milli Hərəkatın üzvü Nika Meliyə çağırırdı. Xüsusi təyinatlılar demonstrantları su ilə göz yaşardıcı qazla və rezin güllələrlə dağıtmağa gecə saat 1-də başladılar. Demonstrantlar filarmoniyanın qabağında avtomobili çevirdilər və sındırdılar. Etiraz edənlər Rustaveli prospektindən hələ Kostava, sonra Melikişvili prospektindən, sonra isə Cavcavadze prospektinə getdilər və universitet binasının yanında dayandılar. Daha sonra onlar Varazisxeviyi bağlamağa çalışdılar. Birinci kanalın kamerası demonstrantlar arasında universitetin pəncərəsini daş atanlar da görüntülədi. Səhərə yaxın polis Kostava küçəsində polisə aid avtomobilləri məhv edən aksiya iştirakçılarını həbs etdi. İnsident səhərə yaxın baş verdi. Yolların reabilitasiyasına görə Cavcavadze prospektinin bağlı olan qisminə keçən demonstrantlar oradan daşlar yığdılar. Onlar yolu bağlayan bariyerləri alıb və Varazisxeviyi bağlamağa çalışırkən polis yenə bir neçə nəfəri həbs etdi. Parlamentin yanında keçirilən aksiya zamanı zərər görən 102 vətəndaş paytaxtın müxtəlif xəstəxanalarında qalır. Onların arasında hüquq mühafizəçilər də var. Xəstəxanaya aparılan pasiyentlərin bir qisminə cərrahi əməliyyat lazım oldu. İki nəfər isə gözlərini itirdi. Xəsarət alanları Səhiyyə Nazirliyini və müxalifətin nümayəndələri ziyarət etdilər. Dünənki aksiya zamanı zərər görənlərdən 5 nəfəri Gürcüstanın 1-ci kanalının əməkdaşıdır. Onlar iş vəzifələrini yerinə yetirərkən müxtəlif fiziki xəsarət aldılar. Ən pis vəziyyətdə isə jurnalist Lika Alelişvili idi, hansının ayağına rezin güllə dəydi. Həmçinin jurnalist Nika Muxiqulaşvili də zərər gördü. Digər zərər görənlər isə operatorlardır. Qaxa Joncuva, Georgi Paçikaşvili və Sandro Beradze. Hüquq mühafizəçilər tərəfindən döyülən Gürcüstanın 1-ci kanalının jurnalisti Nika Muxiqulaşvili bir neçə saatlıq sorğulamadan sonra Daxili İşlər Nazirliyinin binasını tərk etdi. Onun dediyinə görə Kostava prospektində hüquq mühafizəçilər küçədə avtomobilləri dağıdan aksiya iştirakçılarını bir binada axtarırlar və bu prosesi kamera ilə çəkən jurnalist və operatora hüquq mühafizəçilər mane olmağa çalışırkən onları fiziki təhqir etdilər. Siyasi Birləşmə Gürcü Arzusu Demokratik Gürcüstan Partiyanın mərkəzi ofisində keçirilən siyasi şura iclasının video görüntülərini yaydı. Siyasi şuranın iclasında Gürcü Arzusunun sədri Bidinə İvanişvili, baş nazir Mamuq Abaxtadze, parlamentin sədri İrakli Qobaxidze və siyasi şuranın digər üzvləri iştirak edirdilər. İclasda dünən baş verən hadisələr müzakirə olunurdu. İrakli Qobaxidze Bakıdakı səfərini dayandırdı və dərhal Gürcüstana qayıtdı. Müxalifətin etiraz aksiyası bugün yenə davam edəcək. Onlar parlament binasının yanında axşam saat 6-da yığılacaqlar. Milli Hərəkatın üzvlərinin bəyanatına görə vəziyyətin gərginliyinin aradan qaldırılması üçün iqtidar heç nə etmədi və bunun əvəzinə vətəndaşlara qarşı durdu. Gürcüstan Patriarklığı bəyanat yayır, hansında iqtidarı xalqa qarşı güc istifadə etməkdən maksimal şəkildə baş qaçırtması üçün müraciət edir. Patriarklıq həmçinin əhaliyə də müraciət edir ki, emosiyalara qapılmasınlar və ehtiyatlı olsunlar. Patriarklıq siyasi partiyalara, jurnalistlərə, diplomatik korpusa və əhaliyə müraciət edir ki, əlindən gələni etsinlər ki, ölkədəki vəziyyət çıxılmaza çevrilməsin və ölkə böyük təhlükə qarşısında qalmasın. Beynəlxalq media Gürcüstanda baş verən hadisələrə səslənir. Rus deputatının Gürcüstan parlamentində nitqlə çıxışına görə başlayan etiraz aksiyasının demonstrantları parlamentə daxil olmağa çalışırdılar. Xüsusi təyinatlılar isə onları göz yaşardıcı qaz və rezin güllələrlə dağıtmağa çalışırdılar, yazır BBC və qeyd edir ki, Rusiya 2008-ci ildə Abxaziya ilə birlikdə Cənubi Osetiyayı da işğal etdi. 10.000-ə qədər aksiya iştirakçısı parlamentin sədri İrakli Qobaxidzenin və digər yüksək rütbələrin istifasını tələb edir.
edir. BBC siyasətçi Giga Bakiryanın statını gətirir, hansı deyib ki, bu adi gürcülər tərəfindən spontan bir etiraz idi. Baş nazirin müşaviri David Sergeyenko'nun Associated Press-ə verdiyi məlumata görə, qarşıdurma nəticəsində 70 nəfər zərər gördü. Onlardan 39 polis və 30 vətəndaş xəstəxanaya aparıldı. Associated Press yazır ki, demonstrasiya iştirakçıları bir neçə saat ərzində hüquq mühafizəçilərə qarşı dururdular. Bütün tərəflərə müraciət edirik ki, sakitliyi qorusunlar və konstitusiya çərçivəsində hərəkət etsinlər. Bu barədə bəyanatı Gürcüstanda Amerika Birləşmiş Ştatlarının səfirliyi yayır. Parlamentin önündə baş verən hadisələri diqqətlə izləyirik və bir çox insanın hiss etdiyi ağrıyı çox yaxşı başa düşürük, deyilir səfirliyin bəyanatında. Tbilisi-də baş verən hadisələrlə bağlı bəyanatı Beynəlxalq Hüquq Müdafiə Təşkilatı Human Rights Watch yayır. Bəyanatda deyilir ki, xüsusi təyinatlılar Gürcüstan parlamentinin yanında yığılan minlərlə demonstrantlara qarşı onlara xəbərdarlıq etmədən rezin güllələrdən və göz yaşardıcı qazdan istifadə etdilər. Belə gərgin vəziyyətlərdə iqtidar polisə tapşırmalıdır ki, beynəlxalq hüquqla nəzərdə tutulan gücdən istifadə qaydalarını nəzərə alsın və sadəcə ən fövqəladə vəziyyətdə rezin güllələrdən istifadə etsin, deyilir Human Rights Watch-un bəyanatında. Bu il tələbə statusu üçün 41 minə qədər abituriyent mübarizə aparacaq. Vahid Milli İmtahanlar iyulun 1-də başlayacaq. Cari ilin imtahan proqramında məzmun baxımından müəyyən dəyişikliklər daxil edildi. Bu il ümumi bacarıqlar üzrə imtahan son dəfə keçiriləcək. Təhsil Nazirliyi tərəfindən elan edilən dəyişikliklərə əsasən, ümumi bacarıq üzrə imtahan 2020-ci ildən icbari imtahanlar siyasında artıq olmayacaq. Muhabbə tərəfindən hazırlanan süjeti izləyək. İmai Suyakauri Duisi kəndinin İctimai Məktəbini əlaçlı olaraq qızıl medalla bitirdi. İndi isə milli imtahanlar üçün hazırlaşır. O, tibb universitetinə imtahan verir və istəyir ki, həkim olsun. Birinci imtahanı 1 iyuldadır və deyir ki, çox həyəcanlanır. Milli imtahanlar zarafat mövzusu deyil. Təbii ki, çətin olacaq, lakin düşünürəm ki, çox yaxşı tapışıracam. Bu il Meri Babunaşvili də abituriyentdir. O, xüsusi ehtiyac duyan bir abituriyentdir. Meri milli imtahanları səsli sistem vasitəsilə verməlidir. O, xatırlayır ki, 11-ci sinif imtahanlarını da analoji metodla verdi və həmin vaxtda proqramın müəyyən nizamsızlığı var idi. Meri ümid edir ki, qəbul imtahanlarında sistem tamamilə nizamlanmış olacaq. İmtahanı kompüterlə verməyi planlaşdırıram və orada bəzi problemlərlə qarşılaşdım. Məsələn, imtahanların riyazi hissəsində proqram nizamsız idi. Qəbul imtahanlarına bu il 41 minə yaxın abituriyent qeydiyyatdan keçib. Qiymətləndirmə və Milli İmtahanlar Mərkəzində deyirlər ki, sistem fiziki məhdudiyyətli şəxslərə tamamilə adaptasiyonlu və önəm təşkil edən texniki xarakterli problem imtahanlarda bugünə kimi qeydə alınmayıb. Müvafiq olaraq onların dediyinə görə səssiz sistem də nizamlıdır. Bizim problemli hallarımız olmayıb, lakin oxşar tipli hal baş versə, bu texniki xarakterli olacaq və biz onu həmin yerdə də həll edə bilərik. Ona görə də onların hər birinə uğurlar arzu edirəm. Bu baxımdan qorxuları olmasın. Gürcü dili və ədəbiyyat, coğrafiya, ədəbiyyat, xarici dillər. Bu, 2019-cu ildə müəyyən dəyişikliklərin daxil olduğu 4 fəndir. Dəyişikliklərə əsasən tapşırıqların sayı azalıb, müvafiq olaraq imtahanın vaxtı da azalıb. Eləcə də əgər abituriyent 2 və ya daha çox seçim fənnindən birində kəsilsə və ya imtahana gəlməsə, qrant alma imkanını itirməyəcək. Demək olar ki, bütün imtahan mərkəzləri kondisioner sistemi ilə təchiz olunacaq. Milli İmtahanlar Mərkəzində abituriyentlərə səslənir Bilirlər ki, imtahanların başlanması vaxtı və məkanına xüsusi diqqət yetirsinlər. Bu məlumat onların imtahan kartlarına keçirilib. Abituriyentlərin müəyyən hissəsi xəbərdarlıqlara baxmayaraq imtahana yenə də gecikir. Mərkəzin əməkdaşları bunu ağrılı şəkildə hiss edirlər. Buna görə də bu il çalışacağıq ki, abituriyentlərə digər yollarla məlumat verək ki, bu böyük risk daşıyır və onlardan xahiş edək ki, buna görə imtahan prosesindən ayrılmasınlar. Ümumi milli və ümumi magistr imtahanları 1 iyul tarixində başlayacaq və iyulun 23-də sonlanacaq. Bugün sizə çatdıracaqlarımız bu qədərdir. Sağ olun, sağlıqla qalın.